Hakimiyyət Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarovla yollarını ayırmaq barədə hələ xeyli əvvəl verdiyi qərarı yaxın vaxtlarda həyata keçirəcək. Bu barədə 7 gün xəbərə hakimiyyət daxilindəki etibarlı mənbələrdən məlumat daxil olub. Mənbə bildirir ki, Kəmaləddin Heydarov özünü xilas etmək üçün bütün variantlara əl atır. Ancaq heç bir halda bu mümkün olmayacaq. Yəni, artıq onun adının üzərindən xətt çəkilib. Mənbə onda deyir ki, vəzifədən getmək ərəfəsində olan Kəmaləddin Heydarov son nəfəsində belə qisasçılıq hisslərindən əl çəkmir. Bu dəfə o, əslən Masallıdan olan tanınmış iş adamı Hacı Mazanla köhnədən qalma narazılığın qisasını alır. İki tanınmış şəxsin arasında nə kimi narazılıq olub? Məlumdur ki, tanınmış iş adamı Hacı Mazan Qafqaz Müsəlmanları İdarəsinin sədri Allahşükür Paşazadə ilə yaxın qohumluq əlaqələri vardı. Belə ki, Allahşükür Paşazadənin bacısı qızı iş adamı Hacı Mazanın gəlini Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin Ağsu rayonunda yerləşən 3 saylı rayonlar arası qeydiyyat imtihan və texniki baxış şöbəsinin rəisi Bayram Zeynalovun həyat yoldaşdı. Hacı Mazan Allahşükür Paşazadə ilə qohumluq əlaqələrindən maksimum istifadə edərək özünə çox geniş şərait qurub. İş adamının təkcə xarici ölkələrdəki əmlaklarının ümumi qiyməti 2-3 milyard civarındadır. Məhz buna görə də ona qarşı zaman-zaman hücuma keçmək istəyənlər olub. O sırada Kəmaləddin Heydarovun adını ilk sıralarda çəkmək olar. Bunu iş adamının özü də dəfələrlə deyib. Hələ Qəzənfər Ağayev Masallı rayon icra hakimiyyətinin başçısı olan vaxtlarda Kəmaləddin Heydarov iş adamı Hacı Mazanın həmin rayonun Qəriblər kənd ərazisində yerləşən, hazırda qiyməti təxminən 50 milyon manatdan baha olan Viləş Ateli onun əlindən almaq istəyib. Buna görə iş adamı Hacı Mazanla Kəmaləddin Heydarov arasında çox ciddi söz-söhbət olub. Hətta belə bir məlumat da var ki, iş adamı tədbirlərin birində Kəmaləddin Heydarovu vurmaq istəyib. Ancaq kənar müdaxilələrdən sonra iş adamını sakitləşdirmək mümkün olub. Bütün bunlara görə Kəmaləddin Heydarov zaman-zaman ölkə mətbuatında iş adamı Hacı Mazan barəsində narkotik alveri və digər qanunsuz işlərlə məşğul olmasını yazdırıb. Ancaq bugünə qədər kimsə iş adamına gözün üstə qaşın var deməyib. Beləliklə də Hacı Mazanın havadarı Kəmaləddin Heydarovdan qat-qat güclü olub. Bu arada deyək ki, Hacı Mazanın düşməni təkcə Kəmaləddin Heydarov olmayıb. O siyada keçmiş nazir Eldar Mahmudov, keçmiş baş prokuror Zakir Qaralov, hərbi prokuror Xanlar Vəliyev və digərlərinin adları da var. Bugünə qədər bu qədər cəhdlərinizin hansı biri uğurlu alınıb? Əlbəttə ki, heç biri. O vaxtdan bütün bu narazılığı ürəyində saxlayan Kəmaləddin Heydarov, Allahşükür Paşazadə ilə Hacı Mazanın qohumluq münasibətlərinin sərinləşməsindən istifadə edərək sonuncunu vurmaq üçün yenidən hərəkətə keçib. Belə ki, Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi və Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən Respublika ərazisində güya qanunsuz tikintilərlə bağlı birgə tədbirlərin həyata keçirilməsi davam etdirilir. Rəsmi məlumata görə Masallı şəhərinin Heydər Əliyev prospektində Sir MMMC-yə məxsus yaşayış binasının müvafiq qurumlarla razılaşdırılmadan qanunsuz tikintisi faktları aşkar edilib. Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi və Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən həyata keçirilən müvafiq tədbirlər nəticəsində qanunsuz tikinti işlərinin qarşısı alınıb və obyektlər nəzarətə götürülüb. Qeyd edək ki, sözü gedən Sir MMC tanınmış iş adamı Hacı Mazana məxsusdur. Bilənlər bilir ki, narkobaron kimi tanınan iş adamı Ramazan Zeynalovun çox geniş imkanı və hər cür şəraiti var. Təkcə onun oğlu Bayram Zeynalovun rüşvət toplamaqla əldə etdiyi aylıq gəliri minimum 250-300 min manat civarındadır. Ailənin aylıq gəliri isə 1 milyondan çoxdur. Baş Dövlət Yol Polisi İdarəsinin rəisi olmaq üçün bütün göstəricilərinə görə ən real namizədlərdən biri, bəlkə də birincisi Bayram Zeynalovdur. Belə bir ailənin hansısa tikintidən gələn qazanca ehtiyacı varmı? Görünür keçinin başı gicişəndə buynuzunu çobanın çomağına sürtər. İndi bu Kəmaləddin Heydarov da mövzunu davam etdirəcəyik.